Play Store var daxili. Görsən, Quran Pro çıxış arasında. Qısa qapanmalıdır. Nə deməli bunda da problem var. Onda bu daraşmasına problem var. Mənim bu dövrədə problem var, kondensatorda yox. Bu diyoddan çıxır, bu birisi diyoda girir. Bu diyoddan iki ayaq gəlir, bir bu kondensatora, bir də bura. Biri G2-dir, biri G2-dir, biri də burdan D3 diyod. Hamısı əlaqəsi kəsildi bu. Şunda oldu, olmadı ona. Qısa qapanma verir, deməli bu diyodlar gedir. Yenə qısa qapanma var.